Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Şok Marketin arxa istiqamətində qum bazarı deyilən ərazidə şəxsi tikili, gözəl təmirli, 8 metrənin 12 metrə yetişilmiş tam qubçalı, yəni evin də torpağında sənəti olan belə bir həyət evi göstərəcəm sizlərə. Həyət evində uzun müddət yaşayış yoxdur. Göstərəcəm evin içini tam şəkildə sizlərə göstərəcəm. Və buradan da zir zəmbisi var. Aşağı şəkildə tam açıqdır otaqların altı və həyəti də çox genişdir. Həyəti gördüyünüz kimi burada ağaç gül üçün yer var, maşın girməsi üçün yer var, şərait var. Qaz, su, işıq və kanalizasiya var, mərkəzidir və keçirim evin üçün olan şəraiti sizlərə təqdim edim. Şəxsi tikilidir. Dəhlizi gördüyünüz kimi enlidir, otaq qapıları, dəhliz açılır. Sol tərəfdə bizdə mətbəxtdir. Evdə görəcəyiniz əşyalar nə varsa hamısı qalacaq. İç qapılar da belə klasik qapılardır. Burada bizdə belə bir yataq otağımız var. Evin otaqları həcmlidir. Kombisi var, tam işləkdir. Burada qoşa qapıdır. Qoşa qapının arxasında böyük bir qonaq otağımız var. Evin içi təmiz 74 kvadratdır. İnternetin kimi var. Qaz, su, işi, kanalizasiya mərkəzi hamısı qoşulubdur. Tam cüt daşına tikilib, tam şəkildə. Yəni, evdə tək daş söhbəti yoxdur. Möhkəm fundamenti var, özəli var. Karkas betondandır. Pəncərlərin də məhəccərləri, yəni raşotqalarda qoyulub. Bu da bizim qonaq otağıdır. Qiymət video görüntünün məlumat yerində var, nəzər salıb baxa bilərsiniz. Qiymətlə bağlı endirim də evə baxdıqdan sonra mümkündür. Burada evin sonuncu yataq otağını göstərəcəm. Belə bir yataq otağıdır, bu da həcmli otaqdır. Bu şkaf qalacaq, balta şkafıdır. Və sonuncu göstərəcəyim yer evin hamam otaqlarıdır. Gördüyünüz kimi ayrı-ayrıdır. Belə həcmli hamam otağıdır. Və bu da sanitar qovşağıdır. Sonra bizlə təşəkkür edirəm. İnstagram, YouTube kanalımıza da abunə olmağı unutmayın.